Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsinə prospekt yoluna yaxın bir yerdə belə bir kiçik mərtəbəli həyət ev təqdim edəcəm. Bu tam kupçalıdır. Etiqi göz qabağındadır. 4 otaqdır. Evdə hal-hazırda yaşayış var. Bütün kommunal var. Qaz, su, işi, kanalizasiya var, mərkəzidir. Həyətinə maşın rəngi şəkildə keçici oturdurma yeri də qalır. Evin üzü belə bir daşlarla üzlənilib. Təbii daşdır. Bax bu gördüyünüz təbii daşlardır. Təbii üz rənglərindədir. Elə bir gözəl düzlüyü var. Yuxarıda da açıq eyvanı var. Ev 1 mərtəbədir, üstündə mansardı var. Çox gözəl keyfiyyətli inşalıb. Mərtəbə arası monolit betonu, yəni bu 1-ci mərtəbə olsa monolit betondur. Yerdən də ki kürsülüdür. Həyətinin sol tərəfində gül çiçək görürsünüz, su krantı var. Qaz, su, işıq var, kanalizasiya mərkəzidir. Əsas prospekt yolundan arası evin arası 300-350 metrdir. Qurtuluş kompleksinə də yaxındır bu hissəsində belə gördünüz ki, əlavə yenə də gül ağac üçün yeri var. İstərdim bu hissələri bir daha göstərim. Ətraf tam yaşayışlı. Qiymət video gördür məlumat yerində olacaq və sonda da qiymətlə bağlı məlumat veriləcək. Endirim olacaq. Təcili satılır, xeyir işlə ilə bağlı satılır. Gəlib yerində baxandan sonra qiymətdən endirim əldə olunacaq sahibi tərəfindən və ya həyəti bu hissədən göstərim sizlərə keçək evinsin təqdim edim. Evin sinə daxil olmuşuq. Dəhlizin ümumi görünüşünü görürsüz. Burada bizdə qonaq otağıdır, mətbəxdir, başda bizdə hamam otağı var. Dəhlizin bu hissəsində ayrıca belə bir foyeri var. Divan qoyulub, şkaf qoyulub. Kombinə, mətbəx mebeli qalacaq evdə. Qalan əşyalar götürüləcək. Mərtəbə arası manolit betondur, döşəmə döşəməsi taxta poldur. Pləkan betondandır. Pləkanın altında boş bir arası var, bax burda. Lazım əşyaları yığmaq üçün. Burda bizdə hamam otağıdır. Bax, kombisini görürsüz. Hamam otağı. Belə bir duş kabineti kimi var. Tam təmir əşyalı. Hamsi işləyir. Kim də hələ zəmindən görüşəndir və keçək istərək ilk olaraq burda qonaq otağını göstərim. Qonaq otağımız iki pəncərəli idi. İşıqlı evdir. Bu gördüyünüz əşyalar götürüləcək. İki böyük pəncərədir. Əsas otaq kubçası var. Evdə yaşa işləyir evdir. Evdə hər hansı bir əşya pul müqabilində saxlamaq mümkündür. Və bizim ümumi qonaq otağına baxdıq. Keçək birinci mərtəbədə olan sonuncu mətbəx xəssəsi var. Onu da göstərəm sizlərə. Mətbəximiz tam təmirdir və mətbəx mebelliği ilə təchiz olunub. Mətbəx böyük ölçüdədir. Gördüyünüz kimi qabaq stolu qoyulub, stullar var, soyuducu var. Televizor qoyulub, tam şəraitli bir mətbəxdir. Köy bir ocaqdır mətbəxdir və keçək yuxarıda, ikinci mərtəbəsində e, mansart hissəsində e, otaqları göstərəcəm sizlərə. İkinci mərtəbəyə qalxmışıq. Bu pləkən betondur. İkinci mərtəbə döşəmə taxta poldur. İkinci mərtəbənin özünün ayrıca hamam otağı var. Belə bir həcmdə hamam otağı var. Burada görürsüz duş kabinəsi var. Burda bizim birinci yataq otağını göstərim. Belə bir yataq otağıdır. Təmir yox göz qabağında gözəl təmir var. Özün pəncərəsi var. Yuxarıda yataqların birində balkona çıxışı var. Yəni eyvana çıxışı var. Onu da göstərərəm sizlərə. Burda böyük bir yataq otağıdır. Tam həcimlidir. Tavan hissəsi taxta pişqə ilə işlənilib. Budur da bizim açıq eyvandır, balkon. Bu gördüyünüz əşyalar götürüləcək. Yenə bir də təşəkkür edim ki. Qiymət 95.000 manatdır. Hər hansı bir şey istəsəz, pul məqamında saxlamaq mümkündür. 95.000 manat təklif olunur, təcili satılır. Yeri superdir. Yola çox yaxın yerdədir. Qurtluş kompleksinə yaxındır. Prospekt yoluna darası 350 metrdir. 4 otaqdır, tam da kupçalıdır. Sonuncu video, təşəkkür edirəm. Instagram, YouTube kanalımıza da abunə olmağı unutmayın.